Ay adı gözəl Fatimə gülü Həzrəti bibi Ya Rəhimə can Ədəbiyyatla maraqlanan görmüşəm. Həmən bu maraq tədricən məni də öz ağuşuna aldı və aparıb Füzuli lirikasının, Füzuli şehrinin səsinə qaldı. Və bu şehir tədricən günlər çəkdikcə məni ələ oxunladı ki, hələ uşaq vaxtlarımda, uşaq isən əlimə Füzuli divanından, Füzuli yerlər məzmunundan, yəni Füzuli yaradıcılığından başqa əlimə bir kitab almadım. Sonralar mən Füzulini hələ başa düşmədiyim vaxtlarda uşaq isən onun mənasını, Füzuli dünyasının o daxili mənalarını, Füzuli dünyasının nəliyini umumiyyətlə dərk edəmədiyim bir halda məni Füzuli dünyası ələ oxunlamışdı. Hətta 4-cü sinifdə mən artıq Füzulinin Leyli və Məcnun kimi böyük bir əsərini əzbər bilirdim. Thank you.
sözü başlayayım inşallah. Bugün bizim demek olar ki ferzendimiz yerinde olan Hacı Alemdar kendimizin güzel şahlarından biridir. Onun atasıyla biz hem meclis olmuşuz, bizim mescidimizde iştirak ederdi, bizimle namaz kılardı. Çok güzel insandı. Ondan soruşardım ki, Alemdar neymiş? Dedi, hırda hırda zümzüme eliyiz. Niye sen şair olacak bu? Dedim, çok güzel. Hele biz de onu istedik ki, bir araya çıkanda fehrimiz olsun. Kendimiz için, cemaatimiz için. Kendimizi iki adam. Kadın şairler olur. Onların bazılarını ben hiç görmemişim, sözlerini eşitirim. Gazelleri var, mersiyeleri var, kasideleri var. Onlarla tanınır. Söz insanı tanıttırır. Bunu diren iki nefer Nardıran kentinden öz kuvvetiyle, öz çalışkanlığıyla bu mertebeye geldiler, çattılar. Biri merhum Hacı Mail'di. Allah rahmet eylesin. İkinci Hacı Alemdar helen devamdır. O da bu mertebeye gelip çatır. Ama biraz da bundan artık olacak inşallah. Ona göre kendin fezilettiği adamları, kendin aksakalları da bu adama inanırlar. Bunun geleceğine de inanırlar. Bunun şehirlerini de sevirler. O cehetten ki bu iş bir tarafli değil. Dünya cehetinden şehirler, gazerler bu adamda malum olur ki kitabında, kitabı da var bizde. Kitabının çıkan vaktinde yübüle keçirdiler mektepte. Bunları görürdük ama ikinci cihetten bu adamın dine taraf yazdıkları da var. Ona göre benim bu adamdan çok hoşum gelir. Öz cembesinden, öz akidesinden bir şey hasıl olur ki ondan da cemaat bahremend olurlar. Allah vücudunu selamet eylesin. Kendimize, cemaatimize, Azerbaycanımıza çok görmesin. Neylesin gözsüz hedey hicrimde bidar olmasın. Göz gereydir mesli çeşmin görse humbar olmasın. Kim ki rüsvalıktan ağır eyler demey aşık değil. Aşığa eşk içire rüsvalık gerey ağır olmasın. Dem vurar könlüm yine mestanelikten dem ve dem. Sadece bir mey ver ki içsin bir de hüşyar olmasın. Yoktu bir rindane meclis ehli hal rahat safa. Kalmamış bir bezmi halvet orda evyar olmasın. Ey hele fark etmeyen heyvan-ı nefsi eşkiden. Çık bu meydandan koyuşacağın yeri dar olmasın. Ile imanı rehber tut uzanmaz nefsiden. Korkuram mehşer günü nefsim sana yar ol. Az da olsa taze olsun koy sözün mahir çalış. Az da olsa taze olsun koy sözün mahir çalış. Tuti teknikinde söz yüzde tekrar olmasın. Ben hesap olmakla hiçbir şey yapamayacağım.
qəlbələrlə, elə bu məhəbbətlə, bu eşqlə, bu istəklə bir balaca hacı şəxsiyyətlə ziyafət edəyəm. Kimdə hacı ələndən mail? Sizin bir vaxt sizin tanrılığınız, sizin tanrılığınız, bir daha o tanıdığınız hacı ələndən mailin tanımadığınız bir dünyası, bir aləmi. Qaydaq Nərdadan kəndinə, hacı mısandan çıxır. Ey mənim səhra yüzəmdə sayabanım mərbəran, Aslı gün gündən sənin sayəndə şanım mərbəran, Səndən ayrı bir qəfəs gördüm lə bu ağlan mənə, Sızlaram bülbül kimi, ey gül tutanım mərbəran, İrzinə, namusuna, vicdanına başım fəda, dininə, imanına qurban bu canım nəzdaran. Həm ümidim, həm pənahım, həm cümanımsan mənim. Ey ümidim, ey pənahım, ey cümanım nəzdaran. Sən səxavət, sən ədalət, sən rəşadət rəmzisən. Ey həyalı, ey vəfalı, mehribanım nərdaran. Sübh-i sadiqdən üzüm tür nur olanda başına, istərəm pərvana tək hər gün dolanım nərdaran. Mahirəm beş gün cüza düşdüm səsəndən, öldü yox. Çıxsa da canım yenə sənsən məkanım nərdaran. Hacı Ələndər Mahir, Şair Ələndər Mahir, siz bir Allahın qüdrətinə baxın. Allah Taala bir adama iki böyük nimət verir. Əvvəla onu Allahın istədiyi adamı düşəyir, hac ziyarətinə ona xidmət edir. İkinci bir xoşbəxtlikdir, ona Allah Taala verir ki, bu şair. Şair sözü çox ağırdır. Şeir yazan çoxdur, amma şairdir. Biz onu görəndə elə bilirik ki, Allahın bizə göndərdiyi bir sufiyal xəbərlidir. İnşallah. Ələndər Mahir tüm şərq aləmində az müddətdə tanınan bir şairlərdən olacaq. Bu Humayun üstündə təsnifi də mən Ələndər Mahir'in sözlərinə bəkləmişəm. O qəzəl də orada onundur. Yaramdım
Allah'tan haber yoktur yok. Alınsın geldi zorunda Thank you.
Qəndar Mahir bizim indiki dövrdə qəzəl yazan Qazarlı şairlərimizdən biridir. Mən onun qəzəllərini, giriş şeirlərini çox həvəslə mütaliə edirəm. Və demək istəyirəm ki, Hacı Ələmdar öz qəzəllərində bizim klasik ədəbiyyatın yaxşı ənənələrini bacarıb da davam etdirən bir sənətkardır. Mən hər şeydən əvvəl onu qeyd etmək istərdim ki, bizim Abşeronun Bakının Nardaran kəndində klasik ədəbiyyata, klasik musiqimizə, yəni xalq musiqimizə çox böyük maraq var. Bu kənddə musiqinin muaman, klasik şeirin gözəl biliciləri olub və indi də var. Rəhmətlik Hacı Xəlil Tufi din alimi olması ilə yanaşı eyni zamanda rəvan təbili bir şair idi. Hacı Mahir çox gözəl bizim məşhur qəzəl şairidir. Yəni Hacı Ələmdar Mahir'in Nardaran kimi bir müddə yetişməsi onun qəzəl şairi kimi bugün oxucular arasında şöhrət tapması təsadüf deyil. Bu müəyyən köşələrə, ənənələrə bağlıdır. Hadisədir və Hacı Ələmdar da bu hadisənin bu ənənəni çox gözəl surətdə davam elətdirir. Bizim indiki müasir dövrdə əruzə müraciət edən şairlərimiz azdır. Yəni, əsasən şairlərimiz ticarətində yazır, lakin qəzəl yazan, qəsidə yazan şairlərimiz təbii ki, janrların xüsusiyyətindən yəri gələrək əruz əzmində öz yaradıcılarını davam elətdirirlər. Hacı Ələmdar da bacarıqla əruzda gözəl qəzəllər yazıb, o janrı daha da inkişaf etdirir. Hacı Ələmdarın çox rəvan, gözəl təbii var. O çox gözəl, oxunadlı qəzəllər müəllifidir. Və dinimizi, yəni İslam dinini, klasik ədəbiyyatımızı gözəl bilməsi onun öz yaradıcılığında bu mövzuları təbliğ etməsi, onları öz şeirlərində işlətməsi üçün zəmin yaradır. Yəni, təbii ki, Qur'anı, İslamı, dini gözəl bilən müqəddəslərimizin həyatını, fəaliyyətini gözəl bilən şair öz əsərlərində də onları təbliğ etməyi bacarır. Bu baxımdan mən Hacı Ələmdarın əzərlərini, onun mədhlərini, onun qəsidələrini çox yüksək qiymətləndirirəm. Peyğəmbər Əleyhissalamın şəhərində, Hazreti Əlinin tərifində, Əlinə Yəhtarın tərifində Hacı Ələmdarın çox gözəl şeirləri var və o müqəddəslərin böyük amallarını çox gözəl şəkildə Hacı Ələmdar təbliğ edir və oxucuya qəzəl dilində, şeir dilində, qəsidə dilində çox gözəl çatdırır. Bir daha qeyd etmək istərdim ki, Hacı Ələmdar bizim indiki qəzəl yazan şairlərimiz içərisində müxtədir nümayəndələrdən biridir. Onun gözəl qəzəlləri oxucular tərəfindən rəğbətlə qarşılanır, sevilə-sevilə oxunur və mən özüm də onun şeirlərini, xüsusilə qəzəllərini maraqlı oxuyuram, mütaliə edirəm və onlardan göz alıram. Mən Hacı Ələmdara öz yaradıcılığında müəssibətlər arz edirəm və inanıram ki, o öz gözəl təbii ilə hələ gələcəkdə çox-çox uğurlar qazanacaq. As-salamu aleykum və rəhmətullahi və bərəkatuhu. Koydu dünya boydadan çarxı mualla üstüme. Yazdı taştı harda bir gem gördü dünya üstüme. Geldiğim günden bu dünyaya esirem mehnete. Kim bu zirgen leşkerin etmiş mühayya üstüme. Suzu dilden ahu seçmey de mene bir dert olup. Korkuram yansın, tökülsün erşi bağla üstüne. Eşkide mezmin kimi sergeçte olsam haklıyam. Eşkide mezmin kimi sergeçte olsam haklıyam. Eşki fiiri çünkü vurmuş mehri rütva üstüne. Deştigemde eylemezdim bağı cennet fikrini. Saye salsaydı eğer ol servirene üstüme. Men bela sermez diyen zahid mene kafir deme. Men bela sermez diyen zahid mene kafir deme. Varsa insafım bu şerri atma bize üstüme. Var yeri şair kimi bir adı koysam şehirde. Mahirem hastan koyulmuştur bu imza
üstüne. Son illerde Azerbaycan klasik şiirinin en zengin, geniş yayılmış gezel janrı yeniden inkişaf edilmeye başlamıştır. Hacı Mail, Həkim Qəni, Cəfər Rəmzi kimi aksaqqallar bu sahədə böyük xidmət göstərdilər. Həmin məclislərin bərpası və yaradılması nəticəsində məclislər ətrafında yeni gənc qüvvələr toplaşmağa başladı ki, bunların da içərisində öz yaradıcılığı ilə, özünə məxsus dəsti xətti ilə seçilən şairlərdən biri də Hacı Ələmdar Mahirdir. İlk tanışlıqda adamın ürəyinə yatmır. Sanki bu adamda bir acılıq var. Amma yaxından tanış olandan sonra insan ona heyran olur. O zahirən həddən artıq ciddi. Geri gəlmişkən deyim ki, onun şeirləri də çox ciddi şeirlərdir. Görünən Ələmdar yaxından tanış olandan sonra çox yumuşaq ürəkli, həlim, dostun, yoldaşın sevincinə sevinən, kədərinə ürək ağrısı ilə şərik olan bir insandır. Ələmdar Mahir incə qəlbli şairdir və bir də iffətli, ismətli bir şairdir. Mən təsadüfü demədim ki, Ələmdar iffətli və ismətli şairdir. Onun qəzəllərində bir belə yüngül söz, yüngül eyhan, belə fikirlər yaxına da buraxmır. Onda ciddi, ürəkdən gələn böyük bir ilahi eşq tərənim olur. Mən Hacı Ələmdar Mahir dediyimiz bizim qardaşımız, dostumuz, mənim həmyerlim, mənim sinif yoldaşım mənim üçün o qədər əzizdir ki, mən deyərdim ki, hər dəfə onun adı çəkiləndə bizim ilk birinci sinifə getməyimiz mənim gözlərim qarşısında canlanır. İndi bütün sənətsevərlər, ədəbiyyatla məşğul olanlar Ələmdarın qələminə yaxşı bələddirlər. Ələmdarı söz sənətkarları, qələm ustadları hamı çox sevir. Eləcə də mən də onun möhkəm can sağlığı, yeni-yeni nailiyyətlər, yeni-yeni kitablarının işi yüzünü görməsini Allahdan arzu edirəm. Allah ona hüziyar olsun. Vətlim ümidi ilə hicrinə yanmaq olsun.
Thank you.
keçib bizim məcmur şöra şeir meclisini bərpa eləməymişsən və o meclisin ilk nümayəndələrindən biri də Hacı Ələmdar. Həmən bu illərin içərisində Hacı Ələmdarın şeiri vüsət tapıldı. Mən belə cəsarətlə deyə bilərəm ki, onun yaradıcılığı artıq kulminasiya, yəni qəzəldə sözü demək, ifadə eləmək, yəni fikirləri ifadə eləmək nə qədər bugünkü qəzəl şairləri üçün imkandırsa, o imkanların hamısını Ələmdar əldə edirdi. Və Hacı Ələmdarın bu 7-8 ilin içərisində qazandığı şeir qudrətini qəhrəmanlıq adlandırmaq olar. Bugünkü şairlərimizin hamının məsul vəzifəsi budur ki, gələcək nəslə bir yadigar söz qoysunlar və xalq onların gələcəkdə yaradıcılığından istifadə eləsin. Mən Ələmdara ancaq onu arzu edirəm ki, bizim təriflərimizdən, yəni onu yuxa aparmasın. Ey dil, bu fəna dəğdəğə dünyası deyilmi? Bu fani cəhanın hamı şeydası deyilmi? Xoşdur mənə eşqində nigarım bu cümünlük, hər kəs bir işin dəhrdə rüsvası deyilmi? Səhrayı məhəbbətdə sənin kəbəyi suyun, başın qoyanın şövq ilə minası deyilmi? Can nəqdimi qurban eləmək rahi zəfadə, aşiqlərin ən ündə təmənnası deyilmi? Həm rütbəsi, həm mərtəbəsi eşq yolunda, hər aşiqin öz düşdüyü sevdası deyilmi? Yüz ilə və əfsanə ilə vəslə yetişmək, bir canənin yudurduğu xülyası deyilmi? Mənanasız surətə meyl eyləmə könlüm, hər bir sənətin ziynəti mənası deyilmi? İnsan kimi əxlaq ilə mərdanə dolanmaq, haqqın bizə göndərdiyi fitbası deyilmi? Cəhd eylə ki, mahir sözə hikmətlə cilavir, ziynətli ödən şeiri müəmması deyilmi? Dahi şairimiz, mütəfəkkir alim, Mövlana Füzulimizin 500 illik təntənələri ərəfəsində Mədəniyyət Fondunda qəzəl müsabiqəsi keçirilirdi. Təqdim olunan qəzəllərin sırasında Münsiflər Heyəti tərkibində mən ikisini xüsusilə bəyəndim və məlum oldu ki, bu qəzəllərin müəllifi bugün haqqında söhbət açdığımız Hacı Ələmdar Mahirdir. Bunu nə üçün dedim ki, burada tamamilə təsadüfi və obyektiv münasibət oldu. Hacı Ələmdarın təbii, rəvan təbii, özəl qafiyə seçmək qabiliyyəti və xüsusilə də ürfani fikirləri elə həmin iki qəzəldə mənim diqqətimi cəlb eləmişdi. Sonralar Hacı Ələmdarla şəxsən tanış oldum və bir neçə tədbirdə, ürfani məclislərdə onunla görüşdüm. Axırda da mənə son kitabını, yəni və sonralar da mənə öz ilk kitabını təqdim elədi ki, içərisində bir-birindən gözəl, bir-birindən maraqlı şeirləri toplanıb. Diqqətini çəkən o oldu ki, Qəzərxan şair olmasına baxmayaraq, Ələmdarda klassik ənənə ilə müasir ədəbi prosesi bir-birinə bağlaya biləcək şeir nümunələri var. Bu həm janr baxımından, həm mövzu intellekt baxımından, həm də ideya baxımından özünü göstərir. Bəlidir ki, qəzəl janrı, klassik ənənə ilə bağlı olan qəzəl janrı əsasən estetik fikirlərin, gözəllik, məhəbbət haqqında görüşlərin təzahürü, təcəllasıdır. Buna baxmayaraq, Hacı Ələmdar
elə bu qəzəl janrında da özünün müasir görüşlərini, əxlaq, ədəb, ənənə ilə bağlı fikirlərini çox novatorcasına, mən deyərdim novatorcasına ifadə eləyə bildi. Düzdür, yeri gələndə Ələmdarda klasik ənənədən gələn o ibarələr, tərkiblər, bəlkə də bugün üçün məqbul sayılmaya biləcək izafətlər filan var. Amma bununla belə Ələmdar öz orijinal qələmini, öz təbindən gələn, təb irəvanından gələn orijinallığını mənə elə gəlir ki, qoruyub saxlaya bilir. Burada mən bir cəhəti də qeyd eləməyi vacib bilirəm. Mən təb deyəndə o kökün, genin, nəsildən gələn istedadı da nəzərdə tuturam. Şiirlərinin havasında, abu havasında o ara sıra xatırlatdığı Nardaran kəndi, Aksiron ədəbi mühiti mənə bunu deməyə imkan verir ki, Ələmdarın bu şiirlərindəki, xüsusilə onun lirikasındakı bu rəvanlıq, bu gözəllik yəqin ki, onun torpağından, onun suyundan gəlir. Bugün mən böyük ürəklə, böyük ürək genişliyi ilə və tam obyektivliyi ilə deyə bilərəm ki, Hacı Ələmdar bugün bizim vahid ənənəsinin 20-ci əsrdə vahidin qoruyub yaşatdığı və yenidən bərpa elədiyi qəzəl məktəbinin çox layiqli davamçılarındandır. Gəhsalın müjdəsi ilə can verər bimarə söz Gəh verər peyvan-ı hicrindən salar azarə söz Dərd-i pünhanın sağalmaz gəlməsə səndən xəbər Xəstəyə bəzən dəvadan artıq eylər çarə söz Yüz bəla gəlsə məhəbbət vadisindən dönmərəm Mən bu yolda vermişəm bir məhdula dildarə söz Tərifində az danışsam ey gülüm məğurdur Çünki yox bu qəhdirə maya bu gül rıxsarə söz Yüz nəsihət eyləsən də cahilə kar eyləməz Təsir etməz zərrəcə hər kim desə divarə söz Tut sözü daim özündən yüksək ey şair könül Çünki Allah göndəribdir Əhməd-i Muxtarə söz Hər sözə meyl etmə mahir salma qiymətdən sözü Çıxdı bir gün bəlkə qiymət almağa bazarə söz Bu qəzəl dediyimiz, klasik ədəbiyyatın qəzəl dediyimiz janrı ki var, bu məna etibarı ilə, məzmun etibarı ilə bir neçə sahəyə ayrılır. Münacat qəzəlləri var, Allaha yalvarış qəzəlləri. Nətnamələr var, Peyğəmbər əsəlamın haqqında yazılmış qəzəllər. Mövlidnamələr var, övliyalar haqqında, övliyaların anadan olma tarixlərini, həkk edən, əvzət hesabı ilə həkk edən qəzəl, özündə yəni cəmləşdirən, həkk edən qəzəllər var. Peyğəmbər Aleyhisselamın anadan olan gündə mövlud-i Peyğəmbərə həsr olunmuş qəzəllər var ədəbiyyatımızda, özü və kifayət qədər. Bu qəzəllərlə yanaşı ədəbiyyatda bir intizar dolu, həsrət dolu, kiminsə ayrılığının həsrətini çəkmək var. Ədəbiyyatda həmən o Hüccət Əleyhisselamın intizarında olan şeir formasına, məna baxımından şeir formasına intizar-ı fərəzdir. Bu hansı həsrətdir ki, hamısı o həsrəti eyni təkən. Biz bir müsəlman kimi
qəbul edirik ki, yəni müsəlman aləminin şairləri, istər Fars aləmi olsun, istər Azərbaycan şairləri olsun, Şiyə məzhəb şairlərdən gedir söhbət. Bunların intizarı, bunların həsrəti, bunların çəkdikləri o hicran ateşi, yandıqları hicran ateşi Hüccət əleyhissalamın zöhrünün gəlişinin intizarındadır. Bu baxımdan Füzuli deyir ki, mən şeirlərimi bilərəkdən iki mənalı yazmışam ki, çünki zamanədə ariflərin və aşiqlərin yaşadığı mövcud olmaqları həqiqət olduğu üçün şeirlərimin surətindən aşiqlər zövq alsın, batinindən ariflər. Bir şeyi nə qədər sağam istərdim dilimdən eşitsinlər. Mən xahiş edərdim, söylərdim. Ola bilsin Hasansa 50 ildən sonra, 60 ildən sonra, 100 ildən sonra, ola bilsin də indi həyat fırlanar, gələr, elə bir təbibi vaxtı, elə bir şəxsünas götürər, mənim sağımdan təbibi vaxtı səhər aparmaq istə. Mən indidən xahiş edirəm, belə təvəqqə edirəm ki, mənim şeirlərimi, yəni kimsə Hasansa götürüb o bəşəri hissiyyata yapışdırmasın, bəşəri hissiyyatla atmasın, mənim şeirlərim hamısı başdan ayağa, yəni müəyyən ithafları çıxmaq şərti ilə, müəyyən mövlüd namələri, qəsidələri, filanları çıxmaq şərti ilə qəzəllərim ki var kitabda, hamısı Hüccət əleyhissalamın intizarında yazılmış qəzəllərdir. Mənim şeirlərimdəki intizarım, fərağım, həsrətim hamısı Hüccət əleyhissalamın intizarındadır. Yəni özüm o yerin bilən adamı olmasam da, ancaq bir müsəlman kimi mən o kişinin intizarındayım, bütün yəni müsəlmanlar kimi mən də onun intizarındayım və gəlişini arzu edən insanlardan, müsəlmanlardan biriyəm. Və geri yarışan həmən şehirlərdən birini qulluğunuza ərz edeyim, cazı verin. Qalıbdır əsrini duymaq gülüm səba gələnə. Qalıbdır əsrini duymaq gülüm səba gələnə. Fərəh zamanı qalıb huy aşina gələnə. O niyyətiylə ki, səndən xəbər verən tapılar, durub yol üstə dikib göz bu binəva gələnə. Məhəbbət aləminin zövqü çoxdur zövründən, cəfa o zövrdən artıq verər səfa gələnə. Durub qapımda gəda tək icazə versən əgər, bu qəmli canı inan eylərəm fəda gələnə. Bəla gəlir, dedilər qətli mən yarımdan. Bu bəxti məndə ki var, qalmaram bəla gələnə. Fəna cəhanda könül yox nişan ədalətdən. Ümidi bağlamışıq bir mələkliğa gələnə. Fəraq dərdinə bir çarə tapmadım, mahir. Dəvayı dərd edilim, qaldı dedilər gələnə.